Və indi aldığımız məlumata görə Ermənistan yenə də təxribat törədib, digər tərəfdən isə İrəvan Moskvada sülh müqaviləsi ilə bağlı müzakirədən də imtina edib. Bu dəfə isə Azərbaycan və Rusiyalı həmkarı, daha doğrusu Xarici İşlər Naziri və Rusiyalı həmkarı məsələni müzakirəyə çıxaracaqlar təxminən günorta saatlarında. Əslində bütün bu ssenariləri diqqətdə saxlasaq, proseslər nəyi göstərəcək? Mən əvvəlcə Şuşa Xankəndi yolunda Azərbaycan xalqının, millətimizin milli davasını təmsilən orada şaxtalı havada, soyuq havada növbət çəkən bütün vətəndaş cəmiyyəti təmsilçilərimizi salamlayıram. Azərbaycan xalqının ürəyi, qəlbi onlarla birlikdədir. Bu, Azərbaycanın milli məfkurəsidir, milli davasıdır, ərazi bütövlüyü məsələsidir. Və təbii ki, 30 ildə həsrətində olduğumuz o dağların şaxtalı havası da, qarlı havası da, soyuq havası da bizim üçün xoşdur. Hər bir azərbaycanlı istəyər ki, bir gün heç olmasa geçsin orada, o növbətdə dursun vətən üçün, millət üçün. Ümumiyyətlə, 44 günlük müharibədən sonra Azərbaycan sülh diplomatiyasını gündəminə aldı və baxmayaraq ki, bu işğal dövründə bizim Haqa Konvensiyasına, beynəlxalq sənədlərə zidd olaraq Azərbaycanın torpaqlarında böyük bir soyqırım həyata keçirildi, yəni mədəniyyət soyqırımı həyata keçirildi. Bizim binalarımız, yaşayış məskənlərimiz, mədəniyyət evlərimiz, kitabxanalarımız, muzeylərimiz talan edildi, yerlə yeksan edildi. Amma Azərbaycan yenə böyük düşünərək regiondakı proseslərin sülh və əməkdaşlığa xidmət eləməsi istiqamətində addımlar ataraq sülh diplomatiyasını gündəminə aldı və sülh müqaviləsi imzalamağı təklif elədi Ermənistana. Bütün düşmanlıqları geridə buraxmaq, bu orta yol dediyimiz koridor, güzərgah, İpək yolunun burada ticarətin canlanması, əməkdaşlığın, ondan sonra sülhün bərqarı olması üçün Azərbaycan əlindən gələni elədi. Amma çox təəssüflər olsun ki, Ermənistan şovini siyasətinə, revanşi siyasətinə, barışma siyasətinə davam edir və anlamır ki, 44 günü müharibədən sonra regionda artıq yeni geosiyasi vəziyyət yaranıb. Və Azərbaycan Cənubi Qafqazın kilid ölkəsidir, ümumiyyətlə, oyun qurucu ölkədir. Türkiyə ilə Azərbaycan birlikdə qardaşlıq ittifaqı formalaşdıqdan sonra, ümumiyyətlə, qlobal sistem içərisində bir çox prosesləri yönəldəcək bir güc mərkəzi formalaşdırılıb. Azərbaycan beynəlxalq hüquq bizdən yanadır. O torpaqlar Azərbaycanın torpaqlarıdır, bunu müxtəlif beynəlxalq institutlar, instansiyalar sənədlərində, bəyanatlarında qeyd ediblər. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələrin hamısında bu torpaqların Azərbaycan torpaqları olduğu qeyd olunubdur. Biz torpaqlarımızı işğaldan azad eləmişik və bugün qonşu dövlət olaraq əgər Ermənistan varlığını sürdürmək istəyirsə, Azərbaycanın ərazi bütövlüyünə saygı göstərməlidir, qarşılıqlı daxili işlərə qarışmama prinsiplərinə riayət eləməlidir. Və bu şəkildə Azərbaycanla bir sülh sazişi imzalanmalıdır, Türkiyə ilə normallaşmağa getməlidir. Amma biz bunu görmürük. Niyə görmürük? Çünki Ermənistan özü milli bir dövlət olma vasfını çoxdan itiribdir. Yəni, müstəqil dövlətçilik ənənəsi üzərində bərqərar olan dövlət deyil, daha çox xarici mərkəzlərin, mən buna proje dövlət deyirəm, siyasətini icra edən, müstəqil siyasət apara bilməyən bir dövlət görüntüsü verir və cənab prezident çıxışlarının birisində demişdi ki, əgər o bayrağı müstəqil dövlət dilərsə, ona uyğun şəkildə hərəkət eləsinlər, yox, müstəqil dövlət deyirlərsə, o bayrağı oradan endirsinlər və biz də bilək ki, belə bir dövlət ümumiyyətlə yoxdur. Hansı qüvvələrlə, mərkəzlərlə deməli, mühatab olacaqsa, onlarla biz siyasətimizi, dialogumuzu davam elətdirək. Bugün baxdığımız zaman Ermənistanın ən böyük çıxmazı bunun müstəqil dövlət olma vasfını itirməsidir və xarici qarşı duran qütblər arasında manevr edərək əslində nəyəsə ümid eləməsidir. Nə zamansa bir Ermənistanın xəyal elədiyi bir geosiyasi vəziyyət əmələ gələ bilər, regionda onlar üçün əlverişli bir vəziyyət əmələ gələ bilər. Bunlar yenidən qisas, yayılma, işğal siyasətində davam edə bilərlər və bunun da perspektivi yoxdur. Ermənistanda az çox sağ duyuyla, yəni rasional bir dəyərləndirmə içərisində olan ictimai xadimlər də bunu açıq şəkildə deyiblər ki, bu gedişatla Ermənistan devlətçiliyi ciddi bir sual altında ola bilər. Ermənistan özü-özünü çox ciddi bir kataklizmə sürüklüyür. Aparmış olduğu
barışma siyasetle, öz milli imkanlarıyla üst üste düşmeyen siyasetle, düşünün yani demografik olarak, iktisadi, siyasi, herbi, bu Azerbaycan'la yarışabilir mi Ermenistan? Hiçbir halde bu mümkün değil. İstenilen silahlanma yarışına girse bile Azerbaycan ordusu karşısında, qətiyyəti karşısında, müasir silahlarla, ondan sonra NATO standartlarında kurulan, Türk ordusunun bir modeli olan Azerbaycan ordusu ile hiçbir halde Ermenistan karşı karşıya gelebilmez. Ama bunların arkasındaki güclər bunları təhrik edirlər. Ve istemirler ki bu yeni yaranan geosiyasi vəziyyətin kalıcı olması ve sülh sazişinin imzalanması devam etsin. Bu mənada Ermənistan müəyyən manevrlər eləyir, ama bu manevrlərin də bütün kartların hamısını oynanılıb bitirildikdən sonra Ermənistanın başka bir yolunun olmadığı da açıq şəkildə ortaya çıxacaq ve nihayet bir sülh sazişi imzalamaq məcburiyyətində qalacaqlar. Bunun başka bir çıxış yolu da yoxdur.